Mən iman zəifliyib, hamı da baş verə bilər. Elə bir insan yoxdur ki, peyğəmbərlərdən aşağı olan, elə bir insan yoxdur ki, onun imanı zəifləməsin. Mümkün deyil ki, insanın imanı zəifləməsin. Ona görə Allah Rəsulü sallallahu əleyhi və səlləm deyir ki, "Likulli amelin şirra." Hər bir əməlin aşıb daşan bir vaxtı var. Yəni imanın qalxan vaxtı var. Görürsən, insan iman qalxır, kitabdan ayrılmır, məsciddən ayrılmır, dindən ayrılmır, dərsdən ayrılmır. Bütün şey, hər şey istəyir ki, əməl etsin. Və sonra deyir ki, "Likulli şirratin fətra." İki hər bir o iman qalxanın bir gün düşən vaxtı var. Düşəcək. Hamı da düşəcək. Bir dəfə Hanzalə radiyallahu anhu Peyğəmbər sallallahu əleyhi və səlləm sahabisi fəzilətli sahabələrdən biri idi. Abu Bakırla təsəvvürlə həm söhbət idi. Gör indi bu necə insan olub. Abu Bakırla həm söhbət idi. Hətta Abu Bakıra gəlib deyir, deyir ki, Abu Bakır Hanzalə münafiqdir deyir. Özü haqqında ki, mən münafiqəm. Deyir ki, nə olub, sən fəzilətli sahabisən, sən dostumuzsan, qardaşımsan, iman gətirənlərin qardaşısan. Deyir ki, yox, mən evdə olanda imanım zəifliyir, düşür aşağı. Amma Allah Rəsulun yanına gələndə imanım qalxır. Özümü deyir, münafiq kimi hiss edirəm. Deyir, əgər sizin imanınız daima qalxsaydı, gəlirlər Abu Bakır, deyir ki, məndə də o hal baş verir. Gəlirlər Allah Rəsulu sallallahu əleyhi və səlləm yanına, deyir, əgər sizin imanınız daima qalxsaydı, mələklər yolda sizlə görüşərdilər. Yəni, daima mələklər sizlə görüşərdi. Ona görə qalxacaq, düşəcək. Qalxacaq, düşəcək iman. Lakin, burada daha bit qayda nədir ki, biz özümüzü necə aparmalıyıq burada? Deyir ki, فَمَنْ كَانَتْ فَتْرَتُهُ اِلَى سُنَّتِ فَقَدْ اَفْلَحْ Deyir, əgər mənim, kimin deyir, o iman düşən vaxtı mənim sünnəmə qaydarsa, yəni, o demək deyilir, sünnətləri yerinə yetirərsən. Yəni, mənim dinimdən möhkəm tutarsan. Görür ki, iman zəifliyib, amma haramlara düşmür. Cahilliyə getmir. Bilir ki, həlakdır o cahillik. Və bilir ki, o cahillik arxasında başqa cahillik gətirir. Və bilir ki, o problem başqasında daha önce başqa mütləq idi bu, mütləq. Elə bir günah yoxdur ki, onun daha önce başqası mütləq şəkildə gəlməz. Ona görə insan tez tövbə edib qayıtmalıdır. Düşən kimi də tez qayıtmaq lazım. Biraz qabağını açırsan, görsən elə gedir. Yəni, Allah qorusu saxlamaq olmur. Fi qulubihim maradun, fəzədəhumullah maradun. Yollarda xəstəlik var, Allah xəstəlikləri artırdı biraz. Xəstəlik olduğu üçün. Günah olanda günah arta-arta gedir. Amma günah qabağını alanda dayanır. Allah qorusun. Ona görə deyir, Allah rəsul, kim o sünnət imanı aşağı düşəndə mənim sünnəmə sarılarsa, bir o nicat tapar. Bax, elə bizim dərsimizdən, yəni cəmaatda olmağın, inşallah gələn dərs, cəmaatda olmağın faydalarından, yəni sahabələrdən olan Əbu Səid el-Xudrinin sözü idi. Deyir ki, kim deyir? Fə innə zi'bəl insan kəzi'bul qanəm. Deyir, insanların deyir, qoyunun canavarı olduğu kimi insanın da canavarı vardır. Deyir, qoyunun canavarı olduğu kimi insanla canavarı var. Deyir ki, yəxudu şəridətəl qasiyə. Deyir ki, o zəifləyən insanı tez götürür, deyir. Necə ki, qoyun biraz ayağa axsadı, sürüdən arxaya qalan kimi canavar güdür. Görür ki, itlər olan, çoban itləri var, çoban yanında da sürü qorunur. Amma hansısa qoyun ayağa axsayıb və yaxsa nəsəsə olub qalıb, tez onu götürür. Deyir, şeytan da belədir. Biraz zəifləyən kimi, aha, zəiflər bunu götürmək lazım. Və hətta hədisdə gəlib ki, "Vələ yübəli bi eyyihmə zafar." Heç bir vecinə olmaz şeytan. İnsanı şəhvətlərlə azdırdı, yoxsa şübhələrlə azdırdı. Şeytan deyir ki, bircə bunu azdırım. Qayyan məqsədi odur onun. Deyir ki, "Lə uğiyənəhum əcməin vəli izzətikə." Sənin izzətinə and olsun ki, onların hamısını azdıracam. Onun zənnidir ki, mən onu etməyə çalışacam yəni. Etmək istəyəcəm bunu. İstəyəcəm ki, bunu həyata keçirim. Və bu şeytanın zənni doğru da çıxıb yəni. Nə qədər insanları azdırıb, Allah qorusun. Nə qədər? Nə qədər insanlar azıblar. Və nail olub. Və azmaq üzərində də həlak olublar. Ölüblər. Ən pisi də budur. İnnəməl əməl bil xavatin. Xavatim.
ki, əməllər axırıncaya bağlıdır. İnsan bilmir ki, hansı əməl üzərinə gedəcək. Budur bizi qorxusan. Yoxsa ki, rahat olar. Bax, bəzən sən deyə bilərsən ki, əşindi əksər insanların bax, dediyi sözdür. Bu çox xətalı, çox bəlalı sözdür. Deyə şimdi cavanam, deyə pensiyaya çıxanda ibadət eləyərəm. Vallahi billahi. Pensiya vaxtı gəldi, sən ki, namaz qıl. Deyə, məndən keçib edə. Hə, o Allahın dinini zayi etdi. Heç Allah ona hidayət verərmi? Ömrünün ən yaxşı cavanlığını haqquna gəlib çatdığı halda zayi etdi. Onun qəlbi necə bağlanmasın, necə möhür gəlməsin ona. İnsan bilir ki, ibadət etməlidir, amma nə deyir? Əşidi pensiyada edərəm. Və eləcə də o kullidir, o böyük bəladır. Bir də var, bizim özümüzdə kiçik bəlalar baş verir. Deyirsən ki, inşallah biraz asilikdə davam edim, sonra hidayət olaram. Allah qorusun. Biraz şəhvətlərimi yola verim və sonra inşallah da oturuşaram ibadət. Nə bilirsən, həmin vaxtı götürməyəcəksən. Nə bilirsən, ölüm həmin vaxtı gəlməyəcəksən. Və çoxu insanları belə, şeytan belə alladım, onlar ölüm aparıb. Vallahi bir yaxın bizə qardaş var, namaz da qılır, ibadət edir. Namazı tərk etdi, cavan oğlan, mənə yaşıt, eyni paralel oxumuş sinifdə. Namazı tərk etdi, düşdü xəstəxanaya, dedi ki, vallahi buradan çıxan kimi başlayacağım, çıxa bilmədi. Abi demək olar, hamımız tanıyırıq yani. Çıxa bilmədi. Nə qədər belələri olur? Deyib ki, başlayacağım, başlaya bilməyim. Ona görə, vallahi heç kim qarantiya yoxdur heç kim. Heç kimə xəbər verilməyib ki, ölüm sənə sabah və ya bir üstün gələcək. Görürsən, ölümdür, gəlir birdən. Allah bizim axımızı xeyirli eləsin. Ona görə insan gərək Allahın dininə möhkəm yapışsın. Bax, burada deyir ki, insanların yəni canavarı var. Onların deyir, zəifləyənini götürür. Və iyyakum və şüabi və aleykum bil cəma'a. Deyir ki, qəbiləçilikdən yəni millətçilik, millətpərəslikdən çəkinin. Millətpərəslik etməyin. Bax, Allah Rəsulu çəkindirir. Və aleykum bil cəma'a. Cəmaatda möhkəm olun. Cəmaatdan tutunun. Və sonra nə deyir? Vəl əmmə vəl məscid. Hamı ilə bir yerdə olun və məhciddə olun. Hamı ilə bir yerdə olun və məhciddə olun. Vallahi məhcid adamı çox yığır. Cəmaat adamı çox yığır. Görürsən ki, zəifliyin insan. Cəmaata gələn kimi adam özünə gəlir. İman yerinə gəlir. Ona görə aleykum bil cəma'a. Cəmaatda olmaq lazım. Hamımız zəifləyirik, hamımız. Elə bir insan yox, alim belə zəifləyir, imanı zəifləyir. Amma bilən adam bilir ki, iman zəifləyən kimi hara getmək lazım? Qardaşlarla oturub durmaq lazım. Xüsusən hansı qardaşlarla? Sənə Allahı xatırladan qardaşlar. Sənə təsir edən qardaşlardan. Allah Rəsulü sallallahu əleyhi və səlləm sizin ən xeyirliniz o kəslər ki, onları görəndə Allah yada düşür. Sizin ən xeyirliniz o kəslərdir ki, onları görəndə Allah yada düşür. Əgər bir qardaşı görəndə baxsan ki, Allah yadına düşür sən. Deməli, o xeyirli insandır. Bax, sən elə insanları tapmalısan, elə insanlarla oturub durmalısan. Yoxsa, bəli, qardaşlarımız da var bizim. Elə qardaşlar var ki, adam onlarla oturanda ancaq dünya yadına düşür. Elə qardaş onlarla oturanda ancaq asiliklər yadına düşür, Allah qorusun. Amma onlar da qardaşlar. Amma onlar necə qardaşlardır? Öz nəfslərinə zülüm edən qardaşlar. Allah Azəvə Cəllə dedi ki, "Sümə vurasnəl kitəbi ləzinə stafeynə min ibadinə və minhum zalimun li nəfsihim." İki, biz bu kitabı qullarımızdan olan bəzi qisimlərə, bəzi insanlara miras etdik. Kitabı miras etdik, yəni onlar müsəlmanlardır. Deyə onlardan bəziləri öz nəfsinə zülm edir. Yəni günahlar, asiliklər, böyük günahlar və boynuna düşən vaciblərdən qaçmaq. Vacibləri yerinə yetirməmək. Bu, özünə insan zülm etməsidir. Və sonra ki, minhum muqtasid və minhum səbiqunə bil xeyrat bi iznillah. Deyir ki, onlardan bəziləri muqtasidlərdir. Yəni, heç vaxt görməzsən ki, fərzləri qaçırır. Fərzlərin üzərində möhkəmdir, onlar muqtasidlərdir. Və heç vaxt görməzsən ki, asiliklərdədir. Bəzən sünnələri ola bilər. Hansısa sünnəni qılmasın, sünnələri əməl etməsin. Amma vaciblər və böyük günahlardan uzaq deyilsin. Muxtasidlər. Bir də var kimlər? Xeyir əhli, xeyirə yarışanlar. Elm tələb etmək, beş vaxt meçik, orucları buraxmamaq və s. Sədəqəyə həris olmaq,
əlində olan 1 manat varsa, 10 qəpiyini görsən kiməsə verin. Vallahi buna həris olmaq lazım. Sədəqə kimi insanı yardım edən, insana kömək edən, insanın yəni səmtə yönəldən yəni xeyir əməli yoxdur. Ona görə çalışmaq lazım, xeyirlərdə yarışmaq lazım. Allah Azze ve Celle bizi müvəffəq etsin. Müvəffəqiyyət Allahdan. İnsan hansısa bir yuxusu cənnətinə və cənnətindən cəhənnəmdə xəbər verə bilərmi? İnsan görən bir yuxu, onu Allah Subhanahu taala ona cənnətdən mi və yaxud da cəhənnəmdən mi xəbər verə bir işarə ola bilərmi? Qardaş soruşur, eşitdiniz yəni ki, yəni əgər bir kəsin yuxusu onu cəhənnəmindən və cənnətindən xəbər verə bilərmi? Yəni ümumən doğru yuxular var, yalan yuxular var. Ümumən yuxular üç qisim. Bir qisim rəhmani yuxular deyirlər. Rabbani yuxular deyirlər. Onlar hansı ki xeyir gördüyün yuxular. İkincisi var şeytani yuxular. O da pis şeylərin görmək, yəni pis şeylər görsən yuxular. Bunlar şeytani yuxular. Üçüncü yuxular gün ərzində başına gələn işinlə bağlı şeyləri görməyindir. Yəni bunlar da adi yuxulardır. İnsan fikirləşdiyi şeyləri görür. Bu hamının başına gəlir. Və bu insan əgər görürsə ki, mən cəhənnəm əhliyəm. Birincisi, biz yuxu şəriəti deyilik. Yuxular peyğəmbərlərdə olur. Və hətta Allah Rəsulü sallallahu əleyhi və səlləmin vəhyinin ilk dönəmində yuxu daha çox olub, amma sonra çox zəifliyi bu yuxu. Demək olar ki, heç olmuyor. İbn Battal rahimehullah deyir ki, vəhy hədisinin şərhində, yəni Buxarinin yəni vəhyin başlamağı. Deyir, yuxu ilə vəhyin gəlməsi ilk dönəmlərdə olurdu ki, Allah Rəsulu çox qorxmasın. Vəhy ağır bir şeydir. Təzə ilk dəfə vəhy gələndə Hira mağarası, qaranlıq bir yer və mələk gəlib tutub Allah Rəsulunu 3 dəfə sıxır. Möhkəm sıxır, buraxır. Hər dəfə deyir ki, oxu. Deyir ki, mən ənə bir qariyim. Deyir, mən oxuya bilmirəm. Deyir, oxu deyirəm sənə. Yenə sıxır. Deyir ki, lestu qariyən. Deyir ki, oxuya bilmirəm. Yəni, həqiqətən Allah Rəsulu yazıb oxumağı bacarmıyor. Bu da onun ən böyük möcüzələrindən biri olur ki, yəni heç kim Quranda təyin eləyə bilməsin ki, bunu Muhammed özü yazsın. Yəni, hamı bilir ki, o yazıb oxumağı bacarmır. Amma elm gəlirdi ondan. Və hətta o böhtanı o bilə-bilə də atıblar. Və sonra yenə sıxır. Deyir ki, oxu. Deyir, oxuya bilmirəm. Deyir ki, oxu, səni Yaradan Rəbbinin adı ilə oxu. Və həmin faydalardan, həmin hədis baş verəndən sonra Allah Rəsulü sallallahu əleyhi və səlləm başlayır dilini tez-tez tərpətməyə ki, əzbərləsin. Tez-tez tərpədir. Və Allah Azə və Cəllə ayələr nazil edir ona. Və ilk nazil olan ayələrdən də biri yəni Qiyamət surəsinin ayələrindən. Necə də ayə? Toğmalim. Lə tuhərrik bihi lisənəke li təcəl bih. İki öz yəni dilini tez-tez tərpədib Qur'anı yadında saxlamağa tələsmə. İnnə aleynə cəm'ahu və Qur'anə. Biz ki, onu sənin qəlbində yəni, qərar saxlayan, tutan. Yəni, narahat olma, sən nəbisən. Onu biz vəhiylə səndə saxlayacaq. Narahat olma. Biz, o vəhiydir, qəlbindədir sən. Və bu yuxu məsələsi, bəzən şeytan yuxu gətirir insanı nəyə salır? Ümitsizliyə. Ümitsizlik də kafirlərin əməllərindəndir. Yəni Allah Azze ve Celle nə qədər ayələrdir ki, ümitsizliyə qapanma. Heç vaxt yuxu sənə gəlsə, heç vaxt Rəbb heç kimə zülüm etməz. Heç vaxt yuxu sənə gəldi deyə məsələn cəhənnəm əhlisən. Bir ki, o şeytandan olan yuxudur. Və səni ümitsizliyə salmaq istəyir ki, sən gedəsən, asiliklərdə davam edəsən. Deyərsən ki, mən yuxu da görmüşəm, onsuz da mən cənnət əhli olan deyiləm. Mən cəhənnəmə gedəcəm. Qoy heç olmasa da özüm istədiyimi edim yəni. Vallahi bu şeytanın yuxudur. Ona görə çox yəni ağıllı insan, ağıllı müsəlman çox yuxulara meyllənməz. Düzdür, yuxunun həqiqət çıxanı var. Yəni, səhv çıxanı var. Yəni, yaxşı yuxu, salih yuxu hədisdə gəlib ki, Peyğəmbərliyin 46-da bir hissəsidir. Amma yuxularla yaşamaq yaxşı deyil. Hətta kim ki, yuxuya meyilli olur, görsən ki, onun güzaranı narahat keçir. Hər dəfə səhər durur, görsən ki, nəsə narahatçılıq var. Və deyirsən, nədir? Özü danışmır, amma görsən narahat deyil, bir ki, nəsə başına gələdi. Heç də olandı narahat olmur. Heç bir şey baş verməyəcək. Yuxu heç nəyə təsir etmir.
Yuxu əhli kimdir? Ən çox da sufilər, rafizilər. Yuxu ilə şəriətə hökm edənlər. Bizim əlimizdə kitab və sünnət. Rəbbimizin vəhyi var, nuru var. Niyə biz yuxuya yönəlməliyik? Aydın ışır. Yani heç bir işarə ola bilməz. Heç bir işarə ola bilməz. Nə də cənnət əhli olmağa işarə ola bilməz. Çünki cənnətlə, cəhənnəmlə, cənnətlə vaid edən, cənnətlə müjdələyən, cəhənnəmlə vaid edən kimdir? Allah və Rasul. Allah Quranda elə insanlar vaid ki, onlar cəhənnəm əhlidir və cəhənnəm əhli kimdə vəfat etdilər. Tövbə eləyə bilmədilər. Və Allah Azze və Cəllə, Allah Rasulü sallallahu aleyhi ve sellem sahabələri müjdəliyidir, heç biri küfürə qayıtmadı. Bu da Allah Rasulunun nəyidir? Yəni, möcüzələrindən biridir. Müjdələmişdi onlar bu cənnət əhlidir. Abu Bakır cənnət əhlidir, Umar cənnət əhlidir, Osman Ali, 10 sahabi, Talihə Zübeyr, Abdurrahman ibn Avf və s. Onlar hamısı cənnət əhli oldular. Axıra kimdə sabit oldular. Yəni, din üzərində getdilər. Yəni, ancaq Allah arası, heç bir yuxunun haqqı yoxdur ki, səni müjdələsin ki, sən cənnət əhlisən, yox da cəhənnəm əhlisən. Allah qorusun. Buyurun, qardaş. Namazda ayaqları qoymaq. Oturanda mı? O, yəni, ayaqları belə qoymaq, yəni Allah Rəsulü sallallahu əleyhi və səlləm, bir ayağı düz qoymaq, yəni baş barmaq və yaxud da barmaqlar qibləyə tərəf baxmağa, sağ ayağın. Və sol ayağın içinə insan öz... Yəni sol ayağının yəni içinə insanın öz tazını yerləşdirməsi, qoyması, yəni o nədir? Sünnədir. Lakin əgər kim belə qoyarsa çarpaz şəkildə, yəni, problem yoxdur. Problem yoxdur, yəni sünnədir. İstəsən belə otur, sünnəyə əməl eləmək daha yaxşıdır. Elə insan var, ayağı ağrıyır, qoya bilmir. Yəni, o sünnədir, yəni kim elə qoyub oturarsa belə, yəni namazı batil olmur. Nə də heç bir məkruh deyil. Sadəcə sünnəyə əməl etmir adam. Qardaşı, çünki bir nəfər deyibdi ki, bir kəbə namazda oturanda da yəni, oturanda. Olmaz. Yox, yox, olmaz deyə bir şey yox. Olmaz demək üçün kimsə dəlil gətirmə. Ki, belə oturuş namazda qadağan olur. Misal üçün, Allah Rəsulü sallallahu aleyhi ve sellem ayaqları, bax bu ayaqlardır, belə çevirib, insan öz oturacağını arxaya qoyması bu qadağa gəlir. Bu şeytani oturuşdur. Belə qadağa gəlir. Amma belə qoyub oturmağa qadağa gəlmir. Əgər qadağa gəlmibsə nədir? Mübah, mübah. Buyur. Çünki üzr istəyirəm namazda olan qadağaların hamısı Allah Rəsulu bəyan edir. Misal üçün, tez-tez səcdəyə getməmək, qarğa kimi, it kimi oturmamaq, dəvə kimi sökməmək, səcdəyə getməmək. Amma mən namaz elə bir şeydir ki, it kimi əlləri qoymamaq yerə dirsəkləri. Yəni qoyanda dirsəklər yuxarı olmalı səcdədə, eləmi? Yəni, ümumən namazda heyvanlara bənzəmək qadağa gəlir. Heyvanlara bənzəmək qadağa gəlir namazda. Ona görə bu hədislər gəlir hamısı. Ki, insan heyvana bənzəməsin. Amma ayaqları belə çarpar şəkildə qoyub, o, kimsə ki, bu olmaz, qadağa gəlib buna, yəni ki, gətir göstərəsin. Buyur. Həmdən, eyni şeydir. Qardaş soruşu ki, həmdən şükür eyni şeydirmi? Həmdən şükür arasında alimlər deyilər ki, beynəhumə umum və xusus, vacihi. Onların ikisinin arasında ümum və xüsus vacihi var. Yəni, bir tərəfdən biri ümumidir, o biz tərəfdən xüsusidir. O biz tərəfdən biri ümumidir, başqa tərəfdən o xüsusidir. Yəni, nə deməkdir o? Bax, həmd, neymətə bağlılıq cəhətdən ümumidir. Yəni, neymət gələndə də, gəlməyəndə də həmd edirsən. Misal üçün, əlhamdülillah, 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 o həmddir, deyilmi? Və neymət gəlsə də əlhamdülillah deyirsən, gəlməsə də. Bu hədisdə də belə gəlib. Allah Rasulü sallallahu aleyhi və səlləm deyirdi ki, neymət gələndə, bir də əlhamdülillah, əlləzi bi ni'mətihi tətimus salihət. Öz salih neymətlərini bizə tamamlayan Allaha həmd olsun. Və başına bir müsibət gələnə deyirdi, dedi, əlhamdülillah. Elhamdülillah alə kulli hal. Hər bir halda Allah həmd olsun. Yox, sən başına bir xoşuna gəlməyən hadisə gələndə də həmd edib Allaha. Bir neymət gələndə də həmd edib Allaha. Amma şükür yalnız həmd neymət gələndə olur. Yəni bir neymət gələn kimi deyirsən ki, şükür olsun Allah. Yəni neymət gəlməyəndə şükür olunmur.
Nimet gəlmən həm də edə bilərsən. Aydındır? Nimətə bağlılıq cəhətdən həm ümumidir. Yəni gələndə də, gəlməyəndə də həm də edirsən. Amma şükür yalnız gələndə edirsən. Ona görə nimətə bağlılıq cəhətdən həm ümumidir. Şükür xüsusidir. Çünki şükür yalnız nimətə bağlıdır. Amma alət cəhətdən yəni həm daha xüsusidir, şükür daha ümumidir. Yəni nə bu nə deməkdir? Həmdi yalnız dinlə edirsən. Əzallarla həmd edə bilmirsən. Sən elhamdülillah, elhamdülillah dil ancaq. Amma şükür dinlə edirsən. Qəlblə edirsən, bədən üzvləri ilə edirsən. Alət baxımından, yəni dil alətdir, bədən üzvləri alətdir, qəlb alətdir, deyim. Alət baxımından şükür daha ümumidir. Amma həm daha xüsusi. Çünki həm bir dənə dinlə olunur, amma şükür bütün bədən üzvləri ilə olunur. Aydındır bu məsələ? Yəni şükür necə dinlə olur? Sən şükür Allah. Bu Allah'a şükür etməkdir və yaxud da razılıq bildirməyin, razı-razı danışmağın Allah'a şükür. İkincisi qəlbinin Allah sənə verdiyinə rahat olması. Buna barışmağın, buna şükür etmək. Bəzi insan var dili şükür edir amma qəlbi qalaq içindədir, narahatçılıq içindədir. Qəlbi şükür edə bilmir. Və həmçinin insanın Allah'a itaətdə olması nədir? Allah'a şükür etməsidir. Çoxu insanlar deyir ki, mən Allah'a gecə gündüz şükür edirəm. Amma gəlib içki içir, misal. Və yaxud da zina edir, Allah qorusun. Və yaxud da namaz qılmır, ibadət etmir. Necə o şükür edə bilər ki? Mümkün deyil adam şükür əhli olsun. O şükür onun yalnız dilində, əməlində yoxdur. Ona görə şükür bir-birini tamamlayır. Ya dildə varsa, qəlbdə də deməli var ki, dilə gəlir. Amma bu elə olmalıdır ki, bu bir-birini tamamlayır. Əgər dildə deyilsən, mütləq əməllərin sübut eləməlidir. Kamil şəkildə. Allah səbəb elə ki. Bədən üzvləri ilə namaz qılmaq, ibadət etmək. Allah razı olsun. Bu da yaxşı qaydadır. Bax, Allah razı olsun, qardaş yadıma saldı. Biz qayda götürmüşdük. Əgər insana nimətlər gəlirsə, rububiyyət ətaları deyilər ona. İnsan pulu çoxalıb, insan Allah subhanətə ona nimətlər verib. Yəni, nə olur olsun, nimətlər çoxalır insana. Və insanın ibadəti də çoxalırsa əladır. Yaxşıdır. Amma insanın nimətləri çoxalır, asilikləri artırsa Allah qorusun. Buna deyilər nə? İstidrac. Ona görə deyilər ki, əgər rububiyyət ətaları verilib, uluhiyyət ətaları insandan götürülürsə, bu istidracdır. Ona görə bax, deyil, əgər kimi Allahın kimi sevməsini bu qayda ilə bilə bilərsən. Bir ola bilər, pulu zadı çoxdur. Bu nədir? Rububiyyət ətasıdır. Allah bəxş edib onu. Əta edib ona, nimət verib ona. Amma ibadəti yoxdur. Deməli, nədir? Bir gün bəla tutacaq. Bir gün zəlli olacaq. Amma bax, gör ki, uluhiyyət ətası var, rububiyyət yoxdur. Rububiyyət çox önəmli deyil. Əsas uluhiyyət. Əsas ibadətdə mi insan? O nimətlər olmasa da olar dünyada. Amma olması daha yaxşı. Allahdan bir fəzilətdir. O vaxtı kasıblar gəlib deyirlər ki, zəhəbə, ya Rasulullah, zəhəbə əhl-i suğur iləl ucur. Deyir ki, ya Rasulullah, varlılar çoxlu əcirlər qazandılar. Bilər ki, onlar da bizim kimi namaz qılırlar. Onlar da bizim kimi oruç tutur və malları ilə Allah yolunda xərc deyirlər, savab qazandılar. Allah Rəsulü sallallahu əleyhi və səlləm elə bir əməl öyrədinmi ki, onu etsəz, onları keçərsiz. Dilə bəli, ya Rasulullah. Deyir, gedin namazdan, hər namazda 33 dəfə, Subhanallah, 33 dəfə, Elhamdülillah, 33 dəfə, Allahu Akbar deyin. Deyir, siz əcirdə onları keçəcəksiniz. Gör, nə qədər namazdan sonra bu zikirləri oturub etmək nə qədər faydalıdır. Gör, insan malları Allah yolunda xərcləyənləri ötüb keçir bu əməllə. Və sonra yenə gəlirlər, deyirlər, ya Rasulullah, onlar da eşitdiyində onlar da əməl edirlər ona. Yəni onlar əlhamdə qabaqdadırlar yenə bizdən. Çünki onlar əlavə yenə mal xərc deyirlər. Onda Allah Rəsulun nə deyir? Yəhədə fadullah yətihim mən yaşır. İbə Allahın fəzilətidir istədiyinə verər. Yəni Allah ona əta edib də, nimət verib ona. Amma kimdə o nimət var? İtaət yoxdursa Allah qorusun. Allah bizi bağışlasın. Allah bilir. Subhanəkə Allahım, həmdik. Əşhədu an lə iləhə illə əntə, əstəğfirukə və etubu iləyk.